Selam, hürmetli dinleyiciler. Bugün biz sizinle Windows 10'da çoxları bir belə bir problemle yüzləşir. İnternete girir, internet açılmır. Browser hansısa sayt açmaq istəyir, sayt açılmır. Nətər olur bu? Deməli, belə bir problem var Windows 10'da. Problem deyəndə bizim üçün problemdir. Bizim icazəmiz olmadan o abunəvi dilidir. Deməli, birinci növbədə biz sizinlə pusqda, deməli, daxil olmuşduq. Və biz burada sluj bu hissəsini tapıb ora girmişdik. Əgər kiminsə yadından çıxıbsa, daxil ola bilər, baxa bilər. Amma gəlin biz Poisk-dan eləyə tez bazar olsun, tapmaz sluj bu. Çünki rus dilinə qoyuruq dili sluj bu. Və burada gedirdik axıra. Axıra gedirik. Web Center Abnavlenie Windows. Ki verin bu at kuluçuna. Ama at kuluçuna olsa belə yenə də bizdə trafik gedir. Ona görə bunu nətər eləməyi bizdə kanalımızda video var. Baxa bilərsiniz. Əgər kimsə baxmaq istəmirsə, yüngül var isə sizə deyirəm. Demə at kuluçuna seçirik. Seçdik at kuluçuna. Buradan 1 minit veririk. Ola bilər. Əgər burada nəsə dəyişilmədisə, təzdən seçir artikul üçünə 1 minit vururuq, sonra isə astanovit knopkasını vururuq və sistemin astanovuna olur. İndi isə biz nə edirik? Daxil olub bura bu parametri center abnavleniyə. Center abnavleniyə dopanetini parametri daxil olub. Deməli, burada nəyi seçirik? Atılacaq polucin abnavleniyə komponentə ondan sonra bunu seçirik. Və V prikak İKG-də получат обновление. Deməli, bunu V ключит qoyuruq. Bu V ключит olsa bizdə avtomatik olaraq o, bu tərəfdə də sönük olsa yenə də internetin resursundan çəkəcək və bizdə internetdə yaxşı görsənməyəcək. Bu da bizim internet problemimizi həll elədik. Amma bir şey yadda saxla. Əgər abnavleniyə biz bağlamışıqsa, onda biz maqazindən heç nə köçürdü bu stanovka eləyə bilməyəcək. Onu yaddan çıxarmayın. Diqqətinizə görə çox sağ olun. Gələn videolara gedə like vurun, kanalımıza yazılın. Hələlik.